Gədəbəy rayonunun həbsdə olan sabiq icra başçısı Salih Rüstəmov azadlığa buraxılır. Prezident İlham Əliyevin məhkum edilmiş bir sıra şəxslərin əfv olunması haqqında bugün imzaladığı sərəncam sabiq icra başçısına da şamil olunub. Xatırladaq ki, Salih Rüstəmli 2018-ci ildə həbs olunub. O, Cinayət Məcəlləsinin 192.3.2, 193.1.3.1 və 193.1.3.2-ci maddələri ilə təqsirli bilinərək 7 il 3 ay müddətinə azadlıqdan məhrum edilib. Rüstəmli 1992-93-cü illərdə Gədəbəy rayonunun icra başçısı olub. Ömürlük həbs cəzası alan Şəmsi Səmədzadə də əfv edilənlər sırasındadır. Jurnalist Əfqan Sadıqov da əfv edilib.